Həmçinin qardaşlar, Zülhiccə ayının girişində edilən sünnətlərdən də biri odur ki, qurban kəsməyə niyyət edənlər saçlarından, bədənlərinin tüklərindən və dırnaqlarından almasınlar, götürməsinlər. Kimlərin ki, üzərinə qurban kəsmək düşür və qurban kəsməyə niyyət edibsə, sünnədir ki, hədisdə gəlmişdir ki, sizlərdən biri qurban kəsməyə niyyət edərsə, saçından, dırnağından götürməsin, daha ki, qurban kəsənə qədər. Yəni, Zülhiccə ayının girişindən daha 10-una qədər, 10-unda isə qurban bayramıdır və qurban kəsilməlidir. Təbii ki, bunlar kəsənə aiddir. Ailə üzvlərinin hər kəsə aid deyil, ancaq qurban kəsənə aiddir. Və ikinci olaraq da həc etməyənlərə aiddir. Çünki həc edənlərə sünnədir ki, həccə çıxdıqları zaman tüklərini götürsün, dırnaqlarını kəssin. Sünnə olan budur. Ancaq sadəcə qurban kəsməyə niyyət edənlərə isə daha qurban kəsənə qədər saçlarından, dırnaqlarından götürmürlər. Barakallahu fikum.